Qaradağlılar, gəlin bir dəqiqəlik sükutla şəhidlərimizi yad edək. Başladığı əks-hücum əməliyyatı nəticəsində möhtəşəm qələbə əldə etdim. Bu qələbə sevincini bizlərə yaşadan, 44 gün davam edən vətən müharibəsi zəfərlə başa çatdı. 44 gün dayanmadan xarici jurnalistlərə müsahibələr verən, onlara tarixi sübutlar gətirərək, parçalanmış Azərbaycanımızı yenidən bütöv Azərbaycan edən, Qarabağ Azərbaycandır şüarı ilə bütün dünyaya səs salan, 8 noyabr zəfər gününü bizlərə yaşadan müzəffər ali baş komandanımız Cənab İlham Əliyevə və Azərbaycanın rəşadətli ordusu ilə fəxr edirik. Yaşasın Azərbaycan, yaşasın müzəffər ali baş komandanımız Cənab İlham Əliyev və Azərbaycanın rəşadətli ordusu. Ölkənin, xalqın tarixini şəxsiyyətlər yaradır. Hər bir şəxsiyyət mərdliyin, cəsarətin zirvəsinə yüksəldikdə qəhrəmana çevrilir. Birinci və ikinci Qarabağ savaşında minlərlə qəhrəman Azərbaycan tarixini təzələdi. Bu tarixin təzələnməsində kəndimizin igid oğulları, birinci Qarabağ müharibəsinin iştirakçısı Ehtibar Həmidov, ikinci Qarabağ müharibəsinin iştirakçıları Əhmədov Arif, Əhmədov Əhməd, Bağırov, Qurbanov İmaməli, Tahirov, Yusif, Səmədov Əfqan döyüşmüşlər. Bu tarixi yaradanlardan biri də Cəlil oldu. Əliyev Cəlil Qüdrət oğlu. Könüllü olaraq ordu sıralarına yazıldı. Böyük şücayət nümayiş etdirərək həm Tanrı qatında, həm də İlobanın gözündə ən uca zirvəyə yüksəldi. Şəhadətin mübarək Cəlil. Bugünkü çıxışımızda qonaqlarımız da iştirak edir. İndi isə sözü Rayin Rayon İcra Hakimiyyətinin yeni yaranmış müharibə iştirakçılarının şəhid ailəsi ilə şöbəsinin müdürü Xaləddin Şahvəqnova verək. Əziz Qaradağlılar, hörmətli qonaqlarımız, dəyərli insanlarımız, bu günlərim aparıcı qızımızın dediyi kimi Cəlil balamızın xatirəsini yad etmək üçün onun adına hazırlanmış kompleksin açılışındayıq. Bildiyiniz kimi ölkəmiz sentyabrın 27-sində erməni təcavüzkarlara qarşı torpaqlarımızı azad etmək üçün qəhrəmancasına 44 gün ərzində Azərbaycan dövləti tarixində görünməyən böyük zəfər çalaraq torpaqlarımızı qəsbkarlardan azad etdilər. Və dövlətimizin başçısı, baş ali komandan İlham Əliyev cənabları müharibə gedən müddət ərzində xalq və ordu, xalq və millət birliyini və orduda hər gün gələn gözəl xəbərləri, qələbələri hər gün özünüz Facebook səhifəsində və televiziya ilə xalqımıza çatdırırdı. Təbii ki, müharibə elə bir deyim deyək ki, itkisiz ötüşmür. Birinci Qarabağ müharibəsində Ağdaş rayonu 167 şəhid vermiş. Lakin səriştəsiz rəhbərlərimizin sayəsində torpaqlarımız itmişdir. İkinci Qarabağda isə vətən müharibəsi adlandıraraq Ağdaş rayonu 32 şəhid verir. Və
torpaqlarımız azad olur. Həmin torpaqlar qanı canı, qanı ilə, canı ilə alan əsgərlərimiz, şəhidlərimiz, qazilərimiz, iştirakçılarımız oldu. Bugün hər bir evdə, hər bir ailədə o sevinci yaşamaqdayır. Və arzu edirəm ki, Azərbaycanın həmişə başının üstündə açıq hava olsun, qara bulud olmasın. Allah rəhmət eləsin Cəlil qardaşımıza. Yerdə qalanlara can sağlığı, anasına Allah səbir versin. Təbii ki, Cəlil də bizim kidir. Və dövlətimizin başçısı həmişə şəhid ailələrinin, qazilərinin, iştirakçılarının qayğısına qalır. Və yeni yaranmış şöbə artıq işə başlanılır. Qarşıya çıxan problemin həllində həmin ailələrə yaxından dəstək olur. Bir daha çox sağ olun burada iştirakınıza görə. Təbii ki, bu xatirə lövhəsinin, bu bulağın açılışında, kompleksin açılışında və onun hazırlanmasında iştirakı olan hər bir adama, hər bir kətçilərə, Qaradağlı cəmiyyətinə öz minnətdarımı bildirirəm. Böyük ərsə əziyyətlə gələn bu kompleksin açılışında buradan keçən adam istər yayın istisində dayanıb bir stəkan o sudan içəndə təbii ki sizə çox sağ ol deyirlər. Cəlil qardaşına rəhmət deyirlər. Çox sağ olun. Allah bizə imkan versin ki ölkəmiz inkişaf eləsin, iqtisadiyyatımız güclənsin və regionda sayılan, seçilən dövlətlərdən olaq həmişə. Sağ olun. İndi sözü Qaradağ Kənd Bələdiyyəsi Musayev Əli Məlimə. Hörmətli qonaqlar, hörmətli kənd sakinləri, hörmətli toplantının iştirakçıları. Bugün bizi bura birləşdirib toplayan bir istək, bir amal olmuşdur. Bu istək torpaqlarımızın yağı düşməndən azad olunmasında iştirak eləyən, şəhid olan döyüşçülərimizin xatirə kompleksinə açılışıdır. Əlbəttə, bugün hazır işə hamımız yığılmışıq, bu bugün hazır olmuşdur. Bunun bünövrəsi Ali Baş Komandanımız, Müzəffər Prezidentimiz Cənab İlham Əliyevin əmri ilə 27-si sentyabrda düşmən üzərinə torpaqlarımızın azadlığı uğrunda hücuma keçən ordumuzun qəhrəmanlığı sayəsində olmuşdur. Bu ordu sıralarına könüllü gedənlər, səfərbərliklə gedənlər və hərbi xidmətdə olanlar canla, ürəklə iştirak etmişlər. Bu iştirakçılardan da biri bizim kəndimizin sakini, oğlu Cəlil olmuşdur. Cəlil hamımız bilirik ki, ananın tək oğul evladıdır. Bunu hər kəs bu döyüşə könüllü getmək arzusunda olanda hər kəs buna icazə vermirdi. Təkid edirdi ki, sən getməsən ola, getmə, döyüşçü də var, döyüşənlərimiz də var, sən ananın tək evladı kimi isə getmək düşmür. Amma bu qəhrəman oğlumuz, qəhrəman evladımız hərbi komissarlıqdan, kənd icra nümayəndəliyindən təkidlə məcburi qaydada getmək istəyində olduğunu bildirdi və öz getməyinin üstündə dayanaraq könüllü olaraq orduya döyüşə getdi. Əlbəttə qanı bahasına azad olunmuş torpaqlarımızda çox igidlərimiz, çox övladlarımız həlak olublar. Allah hamısına rəhmət eləsin. Bunlardan biri də dediyimiz kimi Cəlildir. Bizim kəndimizin evladıdır. Və bu Cəlilin qəhrəmanlığı, döyüşdə göstərdiyi şücaəti, o çəkinmədən öz sinəsini düşmənin gülləsi qarşısına ürəklə verməkdə öz canını qurban verdi. Allah rəhmət eləsin. Yəni bunun döyüşdə bu ürəklə, bu cəsarətlə iştirak eləməyi bizə də qürur hissi verir. Hər birimizə, bir kəndimizin oğlu olduğu üçün. Və onun anası da deyərək ki, tək evladını itirifdi. Nə qədər bu evladının itkisi ona ağır təsir eləsə də
mən belə başa düşürəm ki, o bugün qürurlu, başı uca, ürəkli olmalıdır. Çünki onun evladı torpaqlarımızın azadlığı uğrunda öz canını qurban vermişdi. Əziz Reyhan ana, sən çox qürurlu bir ana olmalısan və torpağımızın azadlığı uğrunda öz canını qurban eləyirsə, biz hamımız, hər kəs sənə evladdır. Sən heç vaxt düşünməkdən ki, təksən, sənin köməyin yoxdur və bu heç vaxtda olmayacaq. Sən fikirləş ki, hamı sənin üçün atadır, oğuldur, qardaşdır. Əməyi olan, bura maddi, mənəvi və əl köməyi olan hər bir kəsə minnətdarlıq hissimizi bildirməliyik. Allah hamıdan razı olsun. Hamınızı Allah imkanlı eləsin. Bir daha hər kəsə öz minnətdarlığımızı bildiririk. Allah şəhidimizə rəhmət eləsin. Allah onun ailəsinə belə xeyirli səbirlər versin. Və bir daha deyirəm, hər kəs ürəkli, qürurlu olmağı daha səmərəlidir. Çox sağ olun, minnətdarım. Sözü Gənclər İdarəsinin rəisi Azad Gözəlov. Salam, əziz və hörmətli Qaradağlı kənd cəmaatı. Balacalardan tutmuş böyüklərə qədər, ağsaqqallar, ağbirçəklər, gənclər, balaca fidanlar. Bilirsiniz, ötən il 2020-ci il xalqımızın, ölkəmizin tarixində yadda qalan bir il oldu. Müxtəlif xoşagəlməz hadisələrin şahidi olsaq, bu post-pandemiya dövrünü nəzərə tuturam. Əlavə olaraq, sentyabrın 27-sində erməni düşmənlərinin ölkəmizə hücumunun qarşısını alınması məqsədilə əks-hücum əməliyyatlarına start verildi və 44 günlük müharibə şəraitində Azərbaycan öz ərazi bütövlüyünü tamamladı. Bu ərazi bütövlüyünün tamamlanması biz bunu bir kəlmə ilə deyirik, amma bunun arxasında nələr dayanır, nələr yaşandı, bunu hər bir Azərbaycan vətəndaşı olaraq mən Ağdaşlılar da o cümlədən Qaradağlı kənd sakinləri də bunun canlı şahidi oldular. Ağdaş rayonundan mindən artıq bizim gəncimiz səfərbərlik hərbi xidməti çağırışı üzrə dövlət xidmətinin rayon şöbəsinin çağırışına əsasən minə yaxın gəncimiz həmən döyüşlərdə yaxından və fəallıqla iştirak etdi. Həmən döyüşlərdə ağırlıcılı olsa da, amma qürurludur, başımız ucadır. Bugün Ağdaş rayonu 32 şəhid verir. Bir nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görüldü. Bunu sadalamaqda məqsədim nədir? Yəni bizim ölkəmizdə hər şey var, rayonumuzda da hər şey var, o cümlədən kəndlərimizdə də hər şey var. Bugün bu kənddə Cəlil kimi bizim gözəl bir evladımız yetişmişdi. Qəhrəman, zəhmətkeş, bildiyim qədər ki, aslında tanıyırdım. Və o cümlədən bu nəyə görə xəbər verir? Xəbər verir ki, kənddə yaxşı bir hava var. Kənd cəmaatı, ümumiyyətlə, Qaradağlı kəndi çox zəhmətkeş kənddir. Öz işlərlə məşğul olan kənddir. Mən də kənd haqqında çox böyük məlumatlar var. Nə qədər xoşunuz deyilsə bu kənd cəmaatına, bəlkə də biraz azdır. Və bunun da əlavə nümunəsi olaraq, bax bu gözəl bir xatirə kompleksinin açılışına bugün biz yığışmışıq. Biz bunun gözəl yekun tədbirinə yığışmışıq. Amma bu yekun tədbiri hazırlanana qədər burada nə işlər görülüb, nələr baş veribdi, bunu siz bilirsiniz. Zəhmət çəkən insanlar bilir. Zəhmət olan, əziyyət olan bütün insanlara, belə deyək, xaricdə yaşayan bütün insanlara burada adlar çəkildi. Hər birinə mən öz adımdan dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Sağ olsun, kəndin gənclərinə xüsusi təşəkkürümü bildirirəm. Sağ olun, hamınız əziyyət çəkmişsiniz. Özə təmənnası əziyyət çəkmişsiniz. Bunu kifayət qədər məlumatınız var. Azərbaycanın şanlı dövlət bayrağı, o cümlədən qardaş ölkə olan Türkiyə-Pakistan dövlətinin dövlət bayrağı çaldırılıbdır. Bunlar da qarşı ölkələrə qarşı bizə olan münasibətlərinin qarşılığıdır, yəni hörmətimiz var. Çox danışmaq olar. Mən bu kəndə ancaq xoş günlərlə bağlı olan tədbirlərə gəlməyimizi arzulayıram. Ya arzu eləyirəm bu kəndin problemləri həmişə digər kəndlər kimi, məsələn, qısa müddətdə həll olsun. Düşünürəm ki, çox problemdə həll olunub. Azmaz bir şey qalıb, o da yaxın vaxtlarda qutarar. Və xüsusən Reyhan xanım, sizə dərin təşəkkürümüzü bildirək ki, gözəl, vətənpərvər, cəsur, qorxmaz bir evlad yetişdirmişsiniz. Qarşınızda baş əyri bir şəhid anası kimi. Və arz eləyirəm, bu müstəqilliyimiz əbədi olsun. Bir də heç vaxt torpaqlarımız yadellilər tərəfindən işğala məruz qalmasın. Və o olarsa, bizim balaca nəsil, böyüməkdə olan gənc nəsilimiz də yaxşı abahavada böyüyərlər, vətəni sevməkdən. Vətənə xidmət etməkdən, vətənpərvərlik ruhunu artırmaqdan dövlətimizə, xalqımıza xidmət edə bilərlər.
Həmin amanlıq sabitliyimiz uzun ömürlü olsun. Torpaqlarımızın ərazi bütövlüyü uğrunda, müdafiəsi uğrunda canından keçən bütün şəhid qardaşlarımıza Allahdan rəhmətlər diləyirik. Və eyni zamanda sağlamlığın bir hissəsini itirmiş bizim qazi qardaşlarımıza da Allahdan şəfalar diləyirik. Burada nə qədər bizim gənclərimiz iştirak edir. Sizə də minnətdarlığımızı bildiririk ki, fəallıqla iştirak edir. Və uzun adın yüksəklərə qaldırmışsınız. Ürəyimiz çox, ürəyimizdə sözümüz çox, arzularımız tükənməz. Arzu edirəm bu kəndə daha böyük şanlı, səsi çox uzaqlardan gələn gözəl gör işlərin xəbərinə gələrəm. Bir daha sağ olun, var olun, yaşasın xalqımız, Azərbaycan xalqımız, yaşasın ağdaşımız, ağdaşlı gənclərimiz, Qaradağlı cəmiyyətimiz yaşasın. Sağ olun. Sözü verdik Qarabağ Əllər Cəmiyyətinin sədri İsmail Quliyevə. Hər vaxtınız xeyir olsun. Hörmətli tədbir iştirakçıları, bugün hər bir Azərbaycan vətəndaşı 44 günlük müharibədə əldə etdiyimiz qələbə sevincini bizə yaşadan Azərbaycan ordusu, Azərbaycan gəncləri təşəkkürümüzü bildiririk. Hər bir xalqın ordusu var, hər bir dövlətin ordusu var. Amma bugün Azərbaycan ordusu dünyada öz imzasını atan ordulardan oldu. Məhz bu Azərbaycan ordusunun gənclərimizin fəaliyyəti aylardan danışsaq, illərdən danışsaq bəlkə də vaxt çatmaz. Biz bir təşkilat olaraq Qarabağ müharibəsi əlilləri, veteranları və Şəhid Ali İctimai Birliyinin üzvləri 44 günlük müharibə ərzində 17 dəfə cəbhə bölgəsində oldu. Beyləqan, Füzuli, Xocavənd rayonunda yaralarımızla görüşdük. Orada o komandirlərin Azərbaycan gəncləri barəsində danışdıqlarını sizlər eşitsəydi, bəlkə də deyərdi ki, həqiqətən də bu bir tarixdir. Azərbaycan ordusu qızıl hərflərdən məhz bu qələbəni bizə yazdı. Bütün dünyaya da elan etdi ki, Azərbaycan ordusu var və onun güclü Ali Başkomandanı var. Biz hər bir qəhrəmanlarımız barəsində saatlərdən danışa bilərik. İstər Füzuli istiqamətində, istər Zəngilan, Qubatlı və Şuşaya kimi geri çıxmış bizim Azərbaycan gənclərinin qəhrəmanlığı qarşısında biz bütün keçmiş döyüşlər baş əyirik. İstər birinci müharibə dövrü müharibədə, istər ikinci Qarabağ müharibəsində Azərbaycan əskərləri, Azərbaycan kişiləri düşmən qarşısında əyiləmin olur. Bütün şəhid ailələri qarşısında baş əyirəm və şəhid ailələrinə, şəhid analarına onların qarşısında ömür boyu borçlu olduğumuzu bildirirəm. Və bu cəmaata, bu elə, bu obaya gözəl bir kompleksin ərzə gəlməsində əziyyəti olan bütün insanlara təşəkkürümü bildirirəm ki, xalq bir olanda, ordu bir olanda, Ali Başkomandan bir olanda xalqın qələbəsi əldə olunur. Sağ olun, təşəkkür edirəm. Hər biriniz çox sağ olun. İndi məktəbimizin şagirdləri, fidan balaları, gələcəyin əskərləri öz çıxışlarında şeirlərini təqdim eləsinlər. Sil göz yaşlarını, ağlama heç vaxt, şəhidlik ucadan, ucadır ana. Toyum üçün aldığın o tərxınanı, qoyaq saçlarına, elə gəl ana. Uca tut başını, əymə heç zaman, yanında gözlərin, gülsün ayana. Yarıma deməni, gözləməsin o, mən gələ bilmirəm, o gəlsin ana. Sən gəl heç darıxma, nigaran qalma. Mən əkin qoynumda xoşbəxtəm, ana. Kör bir qurşun dəydi qəlbimə mənim. Ruhum səmalara ucaldı, ana. Cismimi bürüyüb yumşaq itəyə, mələklər cənnətə apardı, ana. Qalar bükülüb, ana. Bu gedik sonuncu gedişim olsun. Bağışda söz verdim, gələ bilmədim. Mən ölüm, təki qoy, vətən sağ olsun. Torpaq qeyrətimdir, vətən namusum. Şəhidin silinməz adı iz kimi. Mən də öz borcumu qaytardım ana. Düşmənə dağ çəkdim mübariz kimi. Neçə igid tarixə qanla yazıldı. Dik saxla başını, üzünə olsun. Bugün də bir neçə şəhidimiz var. Sən yaşa Azərbaycan, başın sağ olsun. Sən yaşa Azərbaycan, başın sağ olsun. Bağışla anacan, şəhid gəlmişəm. Ağlama borcumu verib gəlmişəm. Ana vətənimdir Məkkəm Mədinə. Gözəl Qarabağı alıb gəlmişəm. Arzum idi şəhid olmaq ay ana. Möhkəm dayan qürur hissi keçirsən. Mən şəhidəm dağ başında durmuşam. Özümə gözəl bir yuva qurmuşam. Dağlandı Qarabağda. Bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq.
düşmənləri dastan yalçanlı ordu. Xocalda öldürülən hər can üçün hesab sordu. Baxın, görün, 30 ildə neçə oğul şəhid oldu. Cənnətdə də olar bu gün. Şəhidlik ən ucaqdır. Deyin Polad Həşimova, Qarabağ artıq adatdır. Qarabağ tuç torpağıdır. Yenə heylə qalacaqdır. Qarabağa göz tikənlər başlarından olacaqdır. Şanlı ordum yenilməzdir. Daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır. Gəlsiz əfəncatdır. Şəhidlərim, qazilərim, Qarabağ Azərbaycandır. Torpaq suvarılır şəhid qanıyla, azadlıq bar verir şəhid qanıyla, zəfərlər yazılır şəhid qanıyla, sən başını diş tut şəhid anası, göz yaşını qurut şəhid anası, bu qan yerdə qalmaz, yer qanı tutmaz, zalim də zülüm də dünyaya sığmaz, vətən unudulmaz, vətən unutmaz, sən başını diş tut şəhid anası, göz yaşını qurut, şəhid anası. Ağlama, anacan, qurbanın olum. Oğlun ucalıbdır şəhid adına. Bir göz yaşına dözə bilmirəm. Bilmirəm mən necə çatım da adına. Vətəni sevdirib mənə demişdin. Vətən üçün fədakar olmaq gərəkdir. İndi unutmusan göz yaşın durmur. Ağlama, anacan, bu bir şərəfdir. Oğlun ölməyibdir, gedən cismidir. Şəhid anasısan, məğrurla dayan. Fəxr elə oğlunla, bu bir zinətdir. Vətən üçün, torpaq üçün ölən hər kəsin əbədi dünyada yeri cənnətdir. Qəlbində yaralar qaysaq bağlamaz. Bilirəm, nə desəm təsəlli olmaz. Şəhid anaları başını əyməz. Sən başını diş tut, şəhid anası. Göz yaşını qurut, şəhid anası. Birimiz can verib mini diriltdik. Əcəl haqdan gəlir, bunu bilirik. Əcəl haqdan gəlir, bunu bilirik. Hər kəsin qisməti deyil şəhidlik. Sən başını diş tut, şəhid anası. Göz yaşını qurut, şəhid anası. Qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim, yağlayınma. Adın tarixlərə yaz, şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın. Öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yaz, şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Aslamasın o torpağa. Orada şəhid nəvəsi var. Qan qarışmış o torpaqda. Sönmüş şəhid həvəsi var. Qurban olum, yavaş gəlin. O dağlarda, o daşlarda, qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq, pək qucaqla sən balamı. Güllə dəymiş şəhidimin, evdə çörpə balası var. Kitab olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata deyən çörpəsi var. Asla deyin, asla gəzin, yavaş çalın siqnalları. Bir ananın, bir atanın bala deyən naləsi var. Azad olsun, şüşal atın, şəhid oldu cidlərin. O beylərin, gəlinlərin bəzənməmiş xonçası var. Bir də gəlməz bu dünyaya. Elə oğul, elə qardaş, elə yar. Arxasınca xəyal quran, bir balaca yönçəsi var. Sözüm çoxdur, qurban olum. Gözləyir iç daim yolun. Canım sənə qurban deyər. Anası var, xalası var. Bir də yaşı qurumayan, bir ağı bir çək nənəsi var. Adın nədir vətən deyən, diliyinə qurban şəhidim. Elin Azərbaycandır, elinə qurban şəhidim. Vətən üçün can verəndə, gülə-gülə vətən deyən, ana deyən, ata deyən, sözünə qurban şəhidim. Çox sağ olun uşaqlar, hər biriniz. İndi də birinci vətən müharibəsinin iştirakçısı Ehtibar Həmidova verək istəyirəm. Əziz cəmaat, əziz kəndçilərim, əziz qonaqlar, xoş gəlmişsiniz.
Bu abidenin açılışı o kadar kövrek, o kadar insanı uykulara gark edir ki, bu döyüşte iştirak etmiş kardeşlerimiz, sizlere de öz teşekkürümü bildiririm. Birinci vətən müharibəsi əlili kimi o döyüşün nə olduğunu mən gözəl bildiyim üçün sizlərə öz dərin təşəkkürümü bildirirəm. Qurban olduğum Allah Taala bu şəhidimizə gönü-gönü rəhmətlər, anasına, dayılarına, bütün qovam əvrəbəsinə səbirlər qismət eləsin. Başınızı dik tutun. Dik tutun. Siz döyüş keçmiş cavanlar, başınızı dik tutun, gəzin. Bizə baş aşağı gəzmək yaraşmaz. Azərbaycanın o dünyanı sarsan yumruğu bütün dünyaya göstərdi ki, bəli, Azərbaycan Azərbaycandır. Övladları istediği bak her bir düşmanın Azerbaycan'a göz diken her bir menfurun çenesini sındırmağı gözünü tökmeyi o yumrukla bacaran bir halktır, bacaran bir devlet. Aziz kardeşlerim, aziz bacılarım, zehmet çekmişsiniz hamınız, halallığınızı verin. Halal xoş olsun, halal xoş olsun. Veteranlar Cəmiyyətinin sədri də burada sidq ürəklə iştirak edib öz ürək sözlərini demək istəyirdi. Onu Bakıya çağırdıqları üçün icra hakimiyyətinin də bu işdən, Qalib müəmmin bu işdən xəbəri var. Hamınıza sağ ol deyirəm, əyağınız, biləyiniz var olsun deyirəm. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun Ehtibar dayı. İndi də kəndimizin cəsur oğulları, İkinci Qarabağ müharibəsinin iştirakçıları, buyurun siz də özür dilək sözlərinizi. Əvvəla bütün kəndimizin sakinlərini salamlayıram və hər kəsdən Allah razı olsun günü. Bizim qardaşımız, şəhidimiz Cəlilin xatirəsinə belə bir gözəl abidə quruluqdur. Və Allahdan bütün şəhidlərimizə rəhmət, valideynlərinə səbirlər və bütün yaralılarımıza şifalar diləyirəm. Bizə çox sağ ol deyirik ki, Ali Başkan komandanımıza öz rəşadlı ordusuna neçə ildir gözlənilən öz döyüş əmrini verdi və bu 44 günlük müharibədə hər bir əziyyət çəkən qardaşlarımız kimi bizdə bir əziyyət yerimiz oldu. Şükürlər olsun bu günə. Allah indi bizlərə salamatçılıq qismət elədi. Və çox sağ ol deyirik. Sağ olun. İstəmir. Çox sağ olun Elnur. Qədir bilən Azərbaycan xalqı öz qəhrəmanlarını heç zaman unutmur. Bugün Cəlilin qəhrəmanlığına yüksək dəyər verən Qaradağlı cəmaatı onun adını əbədiləşdirdi. Cəlilin əziz xatirəsi hər bir Qaradağlının ürəyində yaşayacaq. Şəhidlər bizim kədərimiz ürək ağımızdır. Həm də qürurumuz, fəxrimizdir. Biz bütün şəhidlərimizin, o cümlədən Cəlilin ruhu qarşısında baş əyirik. Sil göz yaşlarını şəhid anası. Sanma şəhid gülün solmağa gedib. Bir ana evladı, ata balası, bir xalqın övladı olmağa gedib. Uca tut başını şəhid anası. Şəhid ocağının çırağı sönməz. Yeganə təsəllim bu olsun anam. Hər oğul bayrağa bükülə bilməz. İndi də şəhidimizin anasını dəvət edək. Oğlunun adını əbədiləşdirmək üçün tikilmiş bulağın açılışını etsin. Cənnət, cənnət olsun oğul qəbrin nurla, nurla dolsun oğul məkanın cənnət, cənnət olsun oğul qəbrin nurla, nurla dolsun oğul bugün.
şehidim, köçtüm evimizden. Edən qonaqlarımıza, o cümlədən Qaradağlı cəmatına öz təşəkkürümüzü bildiririk. Bulağın ərsəyə gəlməsində, Rusiyada yaşayan həmkəndlilərimizə, əməyə keçən hər bir Qaradağlı cəmatına öz təşəkkürümüzü bildiririk. Biz birlikdə güclüyük. Qarabağ, Azərbaycan! Başdı da, namusu da, qeyrəti de bu torpaqdır. Bu torpaqdan kim kalacak? Mərdi meydana kalacak. Məkanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Məkanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Bugün şehidim köçtü evimizden, itti gözümüzden ama gitmir kalbimizden. Bugün yine vatan ağlayır, sen uyu şehidim, sen uyu mezarda. Mekanın cennet, cennet olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Məkanın cənnət, cənnət olsun oğul. Qəbrin nurla, nurla dolsun oğul. Ana ağlama, qara bağlama, oğlun şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu. Ana ağlama, qara bağlama, oğlun şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu. Thank you.
Çatışmamızın səbəbkarı heç ilə qorxmayalım. Cəsur. Heç ilə qorxmayalım. O döyüşə qatıldı, öz istəyi ilə qatıldı. Qarşısını kəsmək mümkün olmadı. Yəni, heç nəyə göz görmədi gitməklə davayı. Bu gün də öz arzusuna istədiyi məkanda, istədiyi yerdə əyləşdi. Əziyyəti keçən hər bir kəsə, əziyyət çəkən bu qulağın ərsəyə gəlməsində, əziyyət çəkən olanlarımızla, kəndimin olanlarla və kətdən kənarda yaşayan, rastiyada yaşayan hər bir uşaqlara burada əziyyət uşaqlara çox sağ olun. Cənnət, cənnət olsun oğul qəbrin nurla, nurla. Ana ağlama, qara bağlama, oğlun şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu. Ana ağlama, qara bağlama, oğlun şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu.